Səyyar Asan xidmətin ölkə üzrə fəaliyyəti davam etdirilir. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyindən verilən məlumata görə Asan xidmət iyunun 25-nə qədər Qaradağ rayonunun Qobustan qəsəbəsi Hacı Qabul, Xudat, Lənkəran, Tərtər, Göyçay, Qazaq, Zakatala, Beyləqanda, bu ayın 29-una qədər Xırdalanda, 4 iyulda isə Şəmkirdə vətəndaşlara səyyar formada xidmət göstərəcək. Səyyar şəkildə göstərilən xidmətlərə funksional yardımçı xidmətlər, həmçinin Azərbaycanın Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Əmlak Məsələləri Dövlət Xidmət tərəfindən təqdim olunan xidmətlərə aiddir.